Ümumi hesapta 237 kilogramla Rauf Nəbiyev hazırda yarışın liderlerinden birine çevrilir. Talib Məmiyev, Bakı idmançısı, birden ağırlık kaldırma yarışlarında o elə də yüksək nəticə göstərə bilməmişdi. Yalnız 90 kilogram ağırlığı başı üzərinə qaldırmışdı. Amma nəzərə almaq lazımdır ki, bu idmançının şəxsi çəkisi 68 kilogram 100 gramdır. Üçüncü cəhd 130 kilogram. Hər iki idmançı 126 kilogramla mübarizəni davam etdirir. Birinci cəhdində isə 120 kilogramın öhdəsindən gələ bilmişdi. İlk iki cəhdi uğurla yerinə yetirmişdi və üçüncü cəhddə bu baxımdan istisna olmadı. Hakimlər bu çəkini qeydə alırlar. Beləliklə Talib Məmiyev ümumi hesabda 220 kilogram nəticə göstərir. Şəxsi çəkisi 68 kilogram 100 gram və bu nisbət ona mükafatçılar sırasına çıxmağa çətin ki imkan versin. Çünki digər atletlər daha yaxşı nəticələr göstərirlər. Vasif Səfərov zirvə klubunun itirməsi Abşeron idmançısı 3-cü cəhdində 130 kilogram nəticə göstərir və bu idmançı da Azərbaycan Kubu klubunda yarışlarda çıxışlarını başa vurur. Ümumi hesabda 245 kilogram nəticə göstərir. İdmançılar bir-birlərini əvəz edirlər və yarış cədvəlinə yeni-yeni nəticələr yazılır. 3-cü cəhd Cəlilabad idmançısı Eyvaz Bayramov 131 kilogram sipariş verib. İlk iki cəhdi uğurla başa çatıb. Müvafiq olaraq 120 və 130 kilogram. Üçüncü cəhdində bu nəticəni 1 kilogram da yaxşılaşdırır. Və klasik iki növdə 231 kilogram Tangın çəkisi 135 kilogramdır. Samettin Əliyev, Göran Boy idmançısı. İkinci cəhd, birinci cəhddə idmançı 130 kilogramın ötəsindən gələ bilmişdi və 135 kilogram da Göran Boy atleti üçün elə bir çətinlik törətmir və Samettin Əliyev asanlıqla bu ştangı özünə ram edir. Ştangın çəkisi dəyişməyib, yenə də 135 kilogram, lakin indi yarış meydanına gəncə atleti Pərvin Əskərov dəvət olunur. Hələ ki, idmançı təkanla yarışlarda 130 kilogram nəticə göstərib, bu nəticəni yaxşılaşdırmağa səy göstərir. Üçüncü cəhdində 135 kilogramın ötəsindən gəlsə 242 kilogram nəticə olacaq, amma Gəncə atleti məqsədinə nail ola bilmədi. Rauf Nəbiyev 135 kilogram yenə də eyni çəki və hələ ki 135 kilogram çəkini baş üzərinə qaldırmaq uğrunda digər idmançılar da mübarizəni davam etdirirlər. Bəzi idmançılar ikinci, bəziləri üçüncü cəhddə bu nəticəni göstərməyə çalışırlar. Rauf Nəbiyev Bakı idmançısı sonuncu cəhd idi. Hələ ki, 130 kilogramla mübarizəni davam etdirir. Və ümumi hesabda 237 kilogram. Birdən ağırlıq qaldırma yarışlarında 107, təkanla turnirdə 130 kilogram. Bu nəticə ilə Rauf Nəbiyev mükafatçılar sırasına çıxmağa ümid bəsləyə bilər. Lakin gəlin digər idmançıların da çıxışlarına diqqət yetirək. Abşeron komandasının üzvü Cəlil Abdullayev birinci cəhdinə dəvət olunur və hələ təkanla yarışlarda 140 kilogram nəticə ştang sifariş verən olmayıb və indi Cəlil Abdullayev bu nəticənin qazana bildi və çox asanlıqla ştangı baş üzərində qaldıra bildi. Ümumi hesabda 265 kilogram nəticə ilə Cəlil Abdullayev gəlin onun şəxsi çəkisinə də diqqət yetirək 80 kilogram yarım və belə bir nisbət idmançıya hələ ki ən azı ikinci yerdə olmağa imkan verə bilər. Digər idmançılar da
sanki birbirleriyle bahse girilmiş gibi yarış meydanına tələsir ve indi Samettin Aliyev Goranboy idmançısı 140 kilogram sipariş verib ve o da Cəlil Abdullayevin gösterdiği nəticəni təkrarlamağa çalışır ve bu nəticə idmançıya liderler grupuna daxil olmağa imkan verə bilər ve 140 kilogram çekinin öhdəsindən doğru müəyyən edər çətinliklə de olsa her halda gələ bildi. Ümumi hesabda 255 kilogram. Saməddin Əliyev çıxışlarını başa vurdu. Yenidən Cəlil Abdullayev yarış meydanına dəvət olunur. İkinci cəhd təkanlı yarışlarda nəticəni 5 kilogramda yaxşılaşdırmağa çalışır. 145 kilogram çəki və Cəlil Abdullayev bu dəfə də çox asanlıqla bu çəkin ötəsindən gələ bilir. Ümumiyyətlə maçın həm fiziki, həm texniki hazırlıq səviyyəsi çox yaxşı təsir bağışlayıb. Elmar Rəhimova ekranlarınızda görürsünüz. Bu idmançı birdən ağırlık kaldırma yarışlarını 120 kilogramla başa vurmuşdu və indi birinci cəhdinə 148 kilogram sifariş verib və əgər bu nəticəni göstərə bilsə, bu hələ ki təkanlı yarışlarda ən yüksək nəticə olacaq. İdmançı çəkinin öhdəsindən gəlir Elmar Rəhimov. Ümumi hesabda 268 kilogramla indi zirvə kolunun idmançısı Cəlil Abdullayev ilə birlikdə mübarizə aparır. Lakin hələ Orxan Əliquluzadə yarış meydanına çıxmayıb. Təkanlar yarışlarda onun 3 cəhdi olacaq. Bu isə Ağamelik Nəhmətovdur. Bakı idmançısı təkanla yarışlarda 150 kilogram sipariş verib və qeyd etdiyim kimi bu idmançı şəxsi çəkisinə görə yarışdırıcılar arasında ən ağırıdır, 96 kilogram 900 gram və ona görə də o daha yüksək nəticələr uğrunda mübarizə aparmalıdır. Cəlil Abdullayev 3-cü cəhdinə dəvət olunur, 150 kilogram. Bir daha idmançının şəxsi çəkisini xatırlayıram, 80 kilogram 500 gram və əgər 150 kilogram çəkinin öhdəsindən gələ bilsə, Cəlil Abdullayev əgər ki, ən azı 3-cü yeri tuta bilər və mükafatçılar arasında yeri təmin edə bilər. Bəli, hiss olundu ki, bu dəfə Cəlil Abdullayev müəyyən qədər çətinlik çəkdi, lakin bunu büruzə vermədi və hər halda idmançı 150 kilogramın öhdəsindən uğurla gələ bildi. Ümumi hesabda 275 kilogram və qeyd etmək lazımdır ki, bu Azərbaycan kubok uğrunda yarışlarda mükafat qazanmağa imkan verə bilər. İkinci cəhd Qazaq idmançısı Elmar Rəhimov 153 kilogram sipariş verib. Bəli, idmançı mübarizə aparır və tarazlığını bərpa edir, müvazinətini saxlaya bilir və bu nəticəni əldə edir. Beləliklə, Qazaq idmançısı Elmar Rəhimov da mükafatçılar sırasında yer tutmağa ümid bəsləyə bilər. Hələ ki, ümumi hesabda 273 kilogram nəticə göstərib və o yalnız Cəlil Abdullayevdən geri qalır. Cəlil Abdullayev isə hələ ki, ümumi hesabda 275 kilogram nəticə göstərib. Ağamelik Nəhmətov, Bakı idmançısı ikinci cəhdində 155 kilogram sipariş verib və bu nəticəni göstərir. Ümumi hesabda 280 kilogram və bu nəticə ilə Ağamelik Nəhmətov ilk 5 idmançı sırasına çıxmağa ümid bəsləyə bilər. Mükafat qazana bilərmi? Hələ ki bu məlum deyil. Yenidən Qazaq idmançısı yarış meydanına dəvət olunur. 157 kilogram sipariş verib 3-cü cəhd edib.
diğer idmançılar Talib Memiyev, Toral